Hər vaxtınız xeyir, xoş gördük sizi. Mətbəximdən sizi salamlayıram və bir qonağım var. Qonşumuzda bir tələbə qız olur. Gördüyünüz bu ərzaqları gətirdi və deyir, Şərqə xala, sən hər şeyi belə ləzzətli pişirirsən, gözümlə görmək istəyirəm, bunu sən pişirirsən, ya yox. Yəni ki, inanmadı ki, bu xörəklər həm tez, həm ləzzətli olur. Masanın başına onu oturtdum, dedim, istəyirsən kömək elə, dedi, yox, mən baxmaq istəyirəm. Nəysə, o baxır, mən pişirirəm. Gətirdiyi ərzaqlar iki adamlıq yemək istəyir bundan. Yəni ki, deyir, tələbə yoldaşım gələcək və bir ləzzətli yemək istəyirəm. Əti, soğan doğradım, sarımsağı mən əlavə elədim. Bir qaşıq yağ da qoydum üstünə, yarım stəkan su tökərək qarışdırdım ki, qiyməmiz biraz belə tikə-tikə olmasın da, qəşəcə yumru-yumru olsun. İçərisində də gördüyünüz istiyotların baş hissəsindən kəstim, qoydum. Qoydum qızarmağa. Kartofları başını o baş bu baş kəstim, böyür bucağını biraz düzəltdim. Ortasını ovmaq qaldı. Onu da ovacağım və bu kəsdiyim hissələri tullamayacaq, bundan da çox ləzzətli bir xırt-xırt kartof düzəldəcəyik. Gördüyünüz kimi ərzaqlar çox azdır, mən də adətən çox az ərzaqdan istifadə edirəm, lakin bir var ki, adam özü üçün əlin atır ora-bura, nə bilim, onu ona bunu buradan qatır, bir də var ki, qonşu üçün. Baxın, indi burada sarı kök, qara istiyot və duz var. Bu kartofların içində oldum. Ədəvaları aparıb ətin üstünə qoydum ki, qızarsın, yəni tamlansın. Pomidorlarını da içini çıxardım. Özümü itirdiyimdən heç qızdan soruşmadım ki, sən necə istəyirsən, yiyirsən belə, yemirsən belə. Başlamışam bişirməyə. Və kartofları da artıq aparıb indi yağda qızartmalıyam. Qız isə yanımda o yana bu yana fırlanır və baxır. Kartoflar qızardı, xırdalarını da döktüm, yağın içində qızartdım. Onu da qoydum qırağa. Qabın altını söndürəcəyəm indi. Baxın, bu cürə qızarıb, qızıl rəngdə, tam qızıl rəngdə olana qədər, belə qupquru olana qədər qızardıram. Və salam, bunlar da qızardı. Bunların içində biraz duz, istiyot gəzdirə bilərsiniz. Kartofu da götürdüm. Gəldim artıq masanın üstündə qabı da hazırladım. Nəyin içində yığacağım. Qız birdən ah çəkdi, dedi. Aa, o qab sınmaz. Dedim, yox, sınmaz. Bu, sobada qoyacaqsan, bişəcək. Bu, soba üçün olan qabdır. Pomidorların içini ətlə doldurdum. İndi kartofların da içini dolduracağım və üstünə deyəndə ki, mən o yan bu yana fırlanınca o kartofların içini qızartmışdım. Qız onları yedi və deyir ki, çox ləzzətlidir. Valla, fast foodda olandan da ləzzətlidir. Dedim, əlbəttə, evdə hazırladığım şey fast fooddan çox ləzzətli olur və 2-3 dəfə də ucuz başa gəlir. Ona görə pomidorların da içini rəndədən keçirtdim və əti qızartdığımız qaba boşaltdım. Orada deməli ətin soğanın, sarımsağın tamı da ona qarışdı. Gözəl bir soğuz oldu. Onu da boşaltdım bunun üstünə və qaldı xırt-xırt kartoflarımız. Bunun bir 10 dəqiqəli işi qaldı. Onu da ağzını örtüb sobaya qoymaq. Ya qaz sobasına, ya elektrik sobasına, ya da ki, mikrodalğa sobaya. Heç fərq eləmir. Desəz, nə o, nə o, nə o bursu yoxdur. Tavaya yığın, tavada qoyun ocağın üstünə, qapağını da örtün, qoyun 10 dəqiqə biraz dəmlənsin. Bəs salam, şit tamam. Çox ləzzətli bir yemək alınacaq. Dediyim odur ki, cavanlığa heç nə çatmaz. Gəldi, öyrənmək istədi, baxdı, tamına baxdı. Allah onun canını sağ eləsin. Hələlik isə bu qədər. Videonu paylaşın, rəylərinizi yazın. Siz də ürəyiniz istəyəndə gedib qonşunun qapısını döyüb ondan kömək istəyirsiniz.
Mənə elə gəlir ki, heç kim köməyini qonşudan əsirgəməz. Sağ olun, sağlıqla qalın. Xudahafiz.